hemen arkamda güzeller güzeli Han Sarayı'nı görmektesiniz. Han Sarayı'nı birlikte gezeceğiz. 18. yüzyılda yapılmış ve 20. yüzyıla kadar Nahçıvan Hanları bu sarayda yaşamışlar. Bir bölümünü idari işler için, bir bölümünü de ikametgah olarak kullanmışlar. Han Sarayı'nın dış güzelliği etkileyici ama içi çok fazla detay barındırıyor. Mutlaka gezip görmek gerekiyor. İşte Han Sarayı ile ilgili detayları sarayın müdürü Nezaket Esadova'dan öğreneceğiz. Nezaket Hanım, öncelikle teşekkür ediyoruz bizi kabul ettiğiniz için. Han Sarayı'nın tarihinden bahseder misiniz? Azerbaycan'da 18. əsrin ortalarında yaranmış feodal dövlətlərinin ən möhtəşəmi və tarix üçün ən əhəmiyyətlisi elə Naxçıvan xanlığı olmuşdur. Naxçıvan xanlığını idarə edən məşhur Çəngərlər tayfası haqqında məlumat almaq istəyirsinizsə, buyurun biz muzeyin ekspozisiyasına daxil olaq və mən sizə orada lazım məlumatları verim. Han Sarayı iki bölümden oluşuyormuş. Birinci bölüm ikametgah olarak kullanılıyormuş. İkinci bölüm ise idari işler ve konukların kabulü için. İşte biz şu anda konukların kabul edildiği bölümdeyiz han tarafından ve burada bu arma dikkatimizi çekti. Ordunun savaşa giderken kullandığı flamanın üzerindeki arma, çift başlı kartal, ama detaylarını Nezaket Hanım'dan öğreneceğiz şimdi. Nezaket Hanım, gerçekten ilginç bir arma. Buradaki sembolleri bize anlatır mısınız? Bilirsiniz, 1830-cu ildən sonra Naxçıvanın Çəngərlər nəslinə, Çəngərlər tayfasına, bunlar o nəslini ifadə edirlər ki, onlar çox böyük, möhtəşəm süvari dəstələri yaradıblar, ordunun formalaşmasında xüsusi qüdrət sahib olublar və onlar həm də eyni zamanda təkcə Naxçıvanın deyil, Azərbaycanın, Qafqazların təhlükəsizliyinin təmin olunmasında, Çar Rusiyasının bir çox müharibələrdən qalibiyyətlə çıxmasında Çəngərli dəstələrinin, Çəngərlinin döyüş dəstələri, Çəngərli generallarının, süvari dəstələrinin böyük xidmətləri olmuşdu. O nöqtəyi nəzərindən və bunu müşahidə edən Çar Rusiyasının, xüsusilə imperator tərəfindən Çəngərlərin tanınmış hərbi siyasi dövlət xadimləri müxtəlif fərqləndirici ordenlərlə, nişanlarla təltif olundu və onlardan birisi də gördüyümüz, bu hazırda tanındığımız bu bayraqdır ki, Çəngərli döyüş dəstəsinə, yəni Çəngərli süvarilərin döyüş dəstəsinə verilmiş döyüş bayrağıdır, fəxri bayrağıdır. Bu bayrağın baş hissəsində ərəb dilində yazı mətn var. Bu, tədqiqatçıların fikrinə görə 1. Çalbalı xanın ulu babası Murad xanın tövsiyəsidir, yəni nəsiyyət xarakterli fikridir və buranın tərcüməsindən bildirilir ki, Murad xan tövsiyə edir, zənginlik sərvətlər Allah Taalaya məxsusdur, yerdəki adil və ədalətli sultanlar Allahın kölgələridir, yəni Allahın köməkçiləridir. Han Sarayı'nın her bir odasının ayrı bir hikayesi var. Dile kolay, iki asır burada han ve ailesi yaşamış. İşte burada da resimlerini görmekteyiz. Asılmış buraya Cemşit Nahşivanski, çok değerli bir generalmiş. Hemen yanında Hüseyin Han Nahşivanski'nin resmini görmekteyiz. Bu tarafa geldiğimizde İsmail Ağa Nevruz Ağaoğlu Kengerli'nin resmini görmekteyiz. Ve son olarak Kalbalı Han Nahşivanski'nin resmini görmekteyiz ve yanında da bu modelde o zamanın giysileri canlandırılmış. Bu şekilde giyiniyormuş hanımlar, gördüğünüz gibi saç bağlamasından üstündeki kaftana kadar böyle güzel bir sergileme yapılmış. Han Sarayı'nın hemen girişinde el sanatlarının sergilendiği küçük bir dükkan var. Burada Züriye Hanım'ı halı dokurken gördük, onunla konuşmak istedik. Züriye Hanım, burada el işleri sergileniyor, halıları gördük öncelikle, zaten içeri girdik. Bir de baktık ki siz halı dokuyorsunuz. Buradaki halıları, satılan halıları siz mi dokumaktasınız? Benim çok hoşuma gelir halı dokumak. Boş vaxtlarımda istedim ki, vaxtımı değerlendirin.
Əsasən biz süjetli xalçalar toxuyuruq. Evet. Mənim əsas toxuduqlarım həmin bu gördüyünüz, bunlara yeni başlamışam. Əsasən bilirsiniz ki, Naxçıvan xalçaları bütün dünyada məşhurdur. Naxçıvan demək bizdə Naxçıvan müxtəlifçəsində xalça sixləri vardır. Eyni zamanda da mən burada çalışmıram ki, bu mənim özümün kiçik hanamdır. Yəni burada istəmişəm ki, Muxtar Respublikaya gələn, bu demək əcəmi seyrancağına gələn qonaqlar görsünlər ki, xala necə toxunur burada.